Şeyh Hamad bin Casim qəbul edilən sanksiya qərarlarının dərhal qüvvəyə minəcəyini deyib. Qəbul olunan 14 maddəli sanksiyalara Suriya Milli Bankı ilə əlaqələrin kəsilməsi, Suriyada həyata keçirilən layihələrə maliyyə dəstəyinin dayandırılması, həmçinin Suriyadan gələn təyyarələrin ölkəyə buraxılmaması, əhalinin ərzaq tələbatını istisna olmaqla Suriya hökuməti ilə olan ticarət əlaqələrinə son qoyması daxildir. Bununla yanaşı, sanksiyalara Suriyanın ərəb ölkələrində olan bütün bank hesablarının dondurulacağı nəzərdə tutulur. İki qonşu ölkə Türkiyəni bombardıman etməyə hazırlaşır. Söhbət hava zərbəsindən yox, nüvə başlığı olub-olmadığı bilinməyən Skat raketlərindən gedir. İranın Türkiyədəki NATO-ya məxsus raketlər müdafiə sistemlərini dağıdacağını bəyan etməsindən sonra Suriya Türkiyə sərhədə Skat raketlərini yerləşdirməyə başlayıb. 1500 kilometrlik mənzilə sahib olan Rusiya istehsalı bu raketlər nüvə başlığı daşıma qabiliyyətinə malikdir. Qardaş Türkiyə deyəsən Suriya məsələsində Ərəb Liqasının tərəfini tutmaqla ən azı bəşər Əsəd qədər alovla oynayır. Prezident kürsüsündən əl çəkmək niyyətində olmayan Əsəd bu yolda hər şeyi məhv etməyə hazır olduğunu nümayiş etdirir. Bölgədən gələn məlumatlara görə Suriya ordusu Türkiyənin sərhəd yaxınlığındakı ərazilərə Rusiya istehsalı Skat və SAM raketlərini yerləşdirməyə başlayıb. Raketlərin istiqaməti də elə Türkiyəyə yönəlib. Bəşər Əsədin ən çox güvəndiyi silah olan raketlər 1500 kilometr mənzilə malikdir. Eyni zamanda